Meyxana həmsə bizim kənddə məşhurdur. Deyirlər ki, "Ala dünən bir dənə gördüm, dəyişmə vardı." Yəni dəyişirdi. Oxuşma sözü yoxdur. Amma toyda indi sağ meyxanada oxumaq deyiləmsən. O bir növ müasir 21-ci körnəmsə klassikanı saxlamısan. Yox, məşhurdan gəlir. O mahnı oxumaqdır məşhurdan gəlir. Yox. Tək oxuyanda ifaçı. Onun oxumağa məcburdur. Ağa oxuyurdu ki, rəhmətlik Ağa Səlim. Hə, ağa qurbanın oğlum, ay ağa qurbanın. Yox, elə meyxana deyişmədə də, məştəqədə olub da. Deyişmədə sən vaxtın yoxdur, mən oyuna buluşuram. Hə, can alan can yerisin meydana. Burada nə oxumaq? Yox, ay can alan can yerisin meydana. Rəhmətlik Elçin, Allah rəhmət eləsin. Onun deyişmələri musiqili idi də. Xidmət edərkən vətənə, hey qoşuldum, indi ardın demək. O tək deyəndə oxuyursan, əgər deyişmə olur, tək demir deyə, deyişmə deyə, bu qar... Düzgün deyil deyirəm sənə, bu qar məşədi... Əksin oğlu, mən bunu araşdırmaçı, alim, utanıram danışmağa. Axı, yəni biz oradan gəlib də bu. Kök oradan gəlib. Yox, kök, deyirəm, tək deyəndə tərifini çıxır deyəndə, onda muskanil olur. Çünki həm də... Amma deyişmə... Bu deyişmə... Bu bir, onu qoydu qırağa. Sən bu mahnı bir şey görsən, nəqər yerində... Qərət yerində məsafə yoxdur, o mənə təsdiqlər. Mahnı danay, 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 sən oxudun. Dalınca ansam o çalmalıdır. Danay, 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 qulaq dinləyək. Gəlsin. Sonra bir də qoşulmaqsan, danay, səhv deyirəm. Sənsə qoymuşsun üstə, səndə təhsil yoxdur. Gələ aşıq. Dambadaram, dambadaram, danay, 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 dambadaram. Bu üçün mahnı canından uzaq bir şeydir. Bu ardı oxumaqdır. Meyxanına aləmə qatmışsan, neynəmsə əla. Sözlərə əla, amma mahnı canlı deyil bu. Mən bilmirəm ki... Bir mahnı oxunuşdur. Demək, səhv eləsəm çox üzr istəyirəm. Demək, türk mahnısıydı. Mən bir yerdə xoşuma gəldi ki... Yaxşı bir yerlərdən kasım. Ay, sağ ol. Məsələn, Rüfət onda öz yerindəydi. Öz qabında. Məsələn, məni qardaş, xoşuma gəldi. Niyə? O xırıltılı... Rüfətin mahnısı bayağı idi, yoxsa yox, uzatma, konkret. Hansı mahnı? Hansı mahnı? Onda oxuduğu mahnı. Sən bilmirsən bu mahnı hansı əsaslar üzərində qurulub, necə bayağı ola bilər? Aşıq sənətinin hissəsidir, nə bayağı? Aşaqçılar dedilər də ki, bu bayağı mahnı. Folklordur, nə bayağı? Orada yeri var axı, çalgılar var. Ay qızım, o da çalgı var axı, sən dalbadal şehir deyilmişsən. Mən dəyişmişəm də bunu. Bu əksini demir ki, əksini demir. Özümə uyğun götürmüşəm Özümü uyğun götürmüşəm. Ya mahnı prinsiplərinə düzgün. Mahnı dəyişmişəm, onu göz sözlərini dəyişmişəm, özüm üçün cığır açmışam, oxumuşam. Düz eləmişsiniz, orada sinkopalar da vardı. Ama sözləri çox gözəl idi. Ama belə deyək də, bir dənə də məsələ var ki, sağ olsun, heç olmasa folklordan götür. Mütləq, buyur. Necə olur ki, gecə yatırlar, dururlar bəzi müğənnilər, sevgililərindən ayrılırlar, öz hansı ki söhbətlərini mahnıya qoşurlar, oxuyurlar efirdə, o xoşa gəlir. Kişi oxuyub, gözəl də oxuyub, adamı belə alab sümüyünə düşür. Fəxan xanımla istədiyi biz duraq oynayaq. Sözləri də ki, super. Çox da gözəl oxuyub. Oxuduğu mahnı 5-6 kişi oturur. Çox içir, axıraq gecə saat 3-də, 4-də bu mahnıya qulaq asar, zövdə. Sadəcədən sonra ancaq qulaq asmaq lazımdır. Zülfə xanım, buyurun. Doktor qəşəyində oxuyur. Buyurun Zülfə xanım, bayağıdır yoxsa yox? Yox, o bayağı niyə deyə bilmirəm? Bayaqlarım Pərvin çox doğru vurguladı ki, o saz üzərindədir və elə böyük bir əsərin üzərinə qoyub ki onu. Ona musiqi bayağı deyil. Saz demək, hansı bayağı mahnında saz səslənəcək deyə biz ona... Yox, baxır kim, nədən danışır da? Yox, bir dən. Bildin nədər? Yəni, el havalarının üzərindən hissələr götürülür. Bildiniz nəyə demirəm? Biz demirik, burada Rüfət Rəşid Behbudovdur. Xeyr, biz başqa şey danışırıq. Biz deyirik ki, heç olmasa, folklordan nümunə götür. Buyurun. Ha, yəni o, elə dediyi kimi, folklormasa ki, toxunub, onun musiqiyə biz pis deyə bilmərik. Çünki o, hə, elə ora gəlib çıxacaq. Çünki o musiqi sevilə-sevilə gəlib çıxıb bugünə qədər. Amma sözlərini doğrusu düzəməli başa düşmək, mən bir dənə o... Canını yeyimi də səhv başa düşmüşdür. Yoluxmuşam, mən sənə yoluxmuşam. Mən qayıtdım, soruşdum yarısı. Sözləri demək onun... Rəhman müəllim, buyurun. Mən eşitim, mən bir misal çəkərdim. Yəni, qardaşımızın mahnısını ümumi bütün mahnılardan, o bayağı mahnılardan var mısınlar? Bir misal çəkin, bir nəfər gəlir həkimə. Həkimə deyir ki, doktor ölürəm, filan həkim müayinə edir, baxır buna, deyir ki, darıxma ilə, sağalacaqsa, narahat olma filan deyir, doktor çox sağ ol. Sən mənə görün, mən sağalandan sonra kəmança da çala biləcəyəm. Deyir, əlbəttə çalacaqsan, onun buna nə dəxli var? Sağalacaqsan, kəmança da çalacaqsan. Qaldırır xəstə əlin göyə ki, sənə qurban olma, ay Allah.
Anadan olandan bugünə qədər kəmançalanca televiziyada görmüşəm. Sağalan kimi kəmançada çalışıram. İndi siz səsə, mən bu misal çəkməkdə məqsədim o idi ki, bilən də oxuyur, bilməyən də oxuyur. Ay qardaş, oxuma 2005-ci ildə Azərstar yarışması. Bütün azərbaycanlılar nə qədər planetdə azərbaycanlı vardırsa, 80% o verilişi gözləyirdi və ona baxırdı. Baba Pərvin, Emil və digər şöylə, o biri, Əfqan hamı orada idi. Hamına, hamı gənc idilər. 25 il bundan qabaq olub o. Bunlar bayağı oxumurlar axı. Necə maraqlı? O 20 yaşında uşaqlar, 18 yaşında uşaqlar necə oxuyurdular? İndi yarışma yoxdur, Rüfəti Salım ora geçsin yarışmaya. Bir də mən söz deyim, mən yarışmaya getmirəm. Bir də iki dəfə yarışmaya getmişəm. İçində də biri 2002-ci ildə orada aldatdılar məni. Meyxana. Meyxana yarışmasına. Bir də sonra qonşu kanalların birində. Pulumu yedilər. Necə? Pulumu yedilər. Pulumu yemədilər, haqqımı yedilər. Ancaq sonradan bildim ki, böyüyəndə başa düşdüm ki, biraz yetkin olanda başa düşdüm ki, o hər xeyir, hər ziyanda bir xeyir var. O idi. Aydındır. O idi. Mən üzr istəyirəm. Rəhman bəy axsaqqalımızdır. Deyir ki, oxuyan da oxuyur, oxumayan da. Futbol da belədir. Oynaya bilən də oynayır. 11 nəfərinsində hamısı eyni. Hələ də oynamaq başqa şeydir, sevgilələr. Xaç eyrəm bir dəqiqə. Xaç eyrəm. Xaç eyrəm bir dəqiqə. 11 nəfərin hamısı yaxşı oynamır. Amma oynayırlar. Hamısı oynayır. Kəmat da belədir, futbol da belədir, figurlu kədənə belədir. Hamısı, kəmançı da belədir, gitarı da belədir. Hamısı yaxşı işlədir. Nə? Səhv fikirdir. Səhv fikirdir. Kamança çalan əgər xaric çalacaqsa, siz nə danışırsınız? Öz fəaliyyət. Elə şey olur, müğənni oxuya bilməz də bir yavuş olar. Hamısı eyni deyir ki, ikincisi də ki, futbol komandasında da oynayanlar, mən bunu əzdim. Deyirlərsə, olar o necə? Mən deyirəm ki, özür istəyirəm, zəng, zəng. Sən də öz fikirdir, bildirdi mahnı ilə. Mahnı ilə bağlı. Bəli, mahnı ilə bağlı. Mən bizi neyi xatırlar, mən xatırlar. Yəni, tamaşaçı kimi mən fikrim. Təbii ki, Pərvin peşəkardır, Qorxmaz müəllim. Biz amma tamaşaçı kimi də, kimizi bildiririk. Həmişə o belə sarkazm, ondan sonra yumor təqdim eləyən, elə bir ki, bir ssenaridir. Məsələn, mən deyə bilərəm, mahnı hamının xoşuna gəlirdi o vaxtı, elə Sovetin dövründə deyir, qonşu olmaq istəmirəm, sən məzəli mahnılar var idi. Sonra düz otur, düz otur. O məzəli mahnılar var idi. Ay kişi, yaş. Sən uzatma da, bəyəndim, bayağıdır yoxsa yox. Bu kişinin də oxuduğu mahnını mən belə qəbul edim. Bağməzə, ondan sonra belə sözləri, belə məzəli. Oxudu da. Yox, mən Rüfətə demədim. Mən bilirəm. Yox, ümumi misal. Yaxşıdır, xoşuma gəldi. Heç kim. Mən əstəğfurullah, adam bütün şeiri yazanlar şairdir. İstəyir zəif, istəyir güclü. Fərqi yoxdur, idmansı kimi, yenə deyirəm də. Riyaziyyatçı kimi, hamısı güclüsü də var, zəifi də var. Mən demirəm ki, mən istedadlı şairəm, mən Əli Kərimə, nəm Bəxtiyar Vazadəyəm. Mən heç kim... Elə sözlər yazmışam ki, elə sözlər yazmışam ki, buna heç kim irad eləyə bilməsin. Super sözlər var, super. Siz lazımsa açım ağzımı, yum gözümü.